Salam Qurban bəy. Mən Pənah bəyin çıxışına qulaq asdım, siz şərəf verdiyiniz çıxışına. Tək Pənah bəyə aid deyil. Bütün partiya rəhbərlərinə, prezident olmağa iddiali olan şəxslərə aiddir fikrim. Xahiş edirəm bunu səsləndirəsiz. Onlar izah eləyir ki, indiki şəraitdə müharibə şəraitidir. Bu şəraitdə prezident dəyişmək olmaz. Məsləhət görmürlər. Yəni indiki şəraitdə İlham Əliyev prezident olmalıdır. Belə çıxır ki, bunlar üçün bir yaxşı şərait qurulmalıdır. Demokratik, qəşəng bir şərait olmalıdır ki, sonra bunlar gəlib prezident olub dövlət idarə etəsin, ölkə idarə etsin. Bunlar özlərinə güvənmirlərsə bu xalqı niyə ələ salırlar? Özlərinə güvənib prezidentliyə idealıdılarsa, vəziyyətin mətləbə nə daxlı var? Sən prezident olaraq bütün vəziyyətlərə hazır olmalısan. Bəki sən gələcəyəm vəziyyət qarışaz. Bəki sən gələcəyəm vəziyyət qarışaz. Bu xalqı niyə aldadırsınız onda? Təkcə bu pənahbəyə aidddir bütün indiki məqamda İlham Əliyevin prezidentliyinin saxlanılmasını tərəfdarı olan partiya rəhbərlərinə, prezidentlik iddiali şəxslərin hamısına ait.